117 saylı Oğuz Qəbələ seçki dairəsinin Bayan kəndində yerləşən 29 saylı seçki məntəqəsində seçicilə aktivlik müşahidə edilir. Ümumilikdə 1211 nəfər səs vermək üçün qeydiyyatdan keçib. Seçki fəaliyyəti bizim məntəqədə çox gözəldir. Seçkilər də gəlir, davam davamət yaxşıdır. Şəffaf keçə seçkilər, çox gözəldir. Son məlumatlara görə adı çəkilən məntəqədə 595 nəfər səs verib. Həmşinin rayonunun Jalut kəndində yerləşən 33 saylı seçki məntəqəsində də səsvermə prosesi davam edir. Məntəqədə seçicilərin rahat səs verməsi üçün hər cür şərait yaradılıb. Artıq 290 nəfər səsvermə hüququndan istifadə edib. Mən bir hüquqşünas kimi baxıram, burada bir yəni hüquq şey şərait normaldır, yəni şəffaf keçirilir. Cəmaət yaxşı iştirak edir. Hər şey qaydasında bir nəfərin səs verməsi isə evlərində baş tutub. İndiyədək adı çəkilən məntəqədə heç bir qanun pozuntusu qeydə alınmayıb.